Qaraçuxur qəsəbəsindən dostlar, sizi salamlayıram. Yəni qəşəng mənzilimiz çıxıb satışa. Qaraçuxurda mərkəzdə. Razinə Bakıxanova gedən yolun üstü 146 nömrəli məktəbin yaxınlığında. Qismən əşyalı. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi eksperimental layihə ipotekiyada yaranır. Əşyaların hansı qalacaq dostlar, tam ətraflı izah edəcəm, göstərəcəm. Bura evin zalıdır, hardasa 20-25 kvadrat ölçüləri var. Təmiri gir yaşa vəziyyətdədir. Tam təmir, belə deyim. Yəni burada əlavə təmirə, əlavə işə ehtiyac yox. Əşyalarınızı götürüb köçüb yaşayırsınız. Allah xeyir versin. Sənədlər də tam qaydasında. Bukçası, texpasportu, bütün sənədləri var. Qazı, işığı, suyu da daimidir. İstilik sistemi də dövlətin verdiyi istilik sistemi. Bura mənzilin dostlar, pol hissəsi. Zalı göstərdim. Prixoja, belə bir dənə güzgülü şkafı, yəqin ki bu qalacaq. Qapını da göstərək, qapıdan giriş hissəsi. İndi isə mənzilin yataq otağını dəyərli izləyicilərimiz üçün göstərək, bir dənə zəhmət olmasa. Bura mənzilin yataq otağı. Burada da pəncərələr plastikdir, skvaznoy mənzildir. Burada bütün əşyalar qalır dostlar. Bax, yataq mebelidir, dolabıdır, güzgüsüdür. Yəni əşyaların hamısı qalacaq. Yataq otağında olan əşyalar qalır. Təmiri də gördüyünüz kimi qaydasında. Evin hündürlüyü də 2,80-dan, belə deyim də 2,80, 2,85, eyni Leningradda olduğu kimi hündürlüyü qaydasındadır. Bir dənə sanuzeli, sanitar qovşağı göstərək. Sanuzel, sanitar qovşaq bir yerdədir dostlar. Aksesuarlar gördüyünüz kimi hamısı qaydasında. Mətbəx geniş. Belə bir mətbəximiz var. Mətbəx mebeli qalacaq. Qazıdır, aspiratordur, qalacaq. Burada soyuducudur, paltarlayan maşındır, bunlar çıxacaq. Mətbəx mebeli, qazı, aspiratoru qalır. Qiymət də münasibdir dostlar. Qiymət haqqında sizə məlumat verəcəm. Orta blok, yəni orta blokda mənzil axtaranlar üçün əla bir təklifdir. Yerləşmə yerində elm Qaraçurda, Razinə Bakıxanova gedən yolun üstü Neftçilər metro stansiyasına 10-12 dəqiqəlik məsafəsi var. Bir dənə zala gəl qardaş. Deməli dostlar, bildiniz də yataq dəsti, güzgüsü, dolabı, yataq otağında olan əşyalar qalır. Qonaq otağında olan, zalda olan əşyalar çıxacaq. Zalda olan əşyalar çıxacaq. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi eksperimental layihə ipotekaya yarayır. Sənədlər tam qaydasında, alqı-satqı günü açarlar alıcınıza təhvil veriləcək. Ofisimiz tərəfdən Allah xeyir versin. Bu mənzillə bağlı dostlar, nə sualınız olsa nömrəmiz səhifədə var. Əlbəttə ki, qiymətdə deməliyik. Qiymət 128 min manat. Real alıcı ilə danışmaq olar. Zənginizi gözləyirik dostlar. Videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Çox sağ olun, təşəkkür edirəm.